Dövlət Gömrük Komitəsinin Yaşıl Dəhliz Buraxılış Sistemi. Sistemin yaradılması ilə bağlı 2018-ci ildə Prezident İlham Əliyev fərman imzalayır. Ölkə rəhbərinin fərmanına əsasən, Yaşıl Dəhliz Buraxılış Sistemi biznes mühiti, sürətli sərhəd keçidi, yüksək ixrac potensialı, çevik və şəffaf gömrük nəzarəti, həmçinin qanunvericiliyə könüllü riayət kimi halları özündə ihtiva edir. Dövlət Gömrük Komitəsi tərəfindən 2019-cu ildə yaradılan Yaşıl Dəhliz Sisteminin əsas məqsədi qanunvericiliyin tələblərinə uyğun şəkildə xarici ticarət iştirakçıları üçün əlverişli şəraiti yaratmaq, eyni zamanda ölkənin ixrac potensialını daha da gücləndirmək, məmur-sahibkar münasibətlərində müasir idarəçilik sistemini formalaşdırmaq və mövcud resurslardan səmərəli istifadə etməkdir. Yaşıl dəhliz sistemindən bugün 694-dən çox xarici ticarət iştirakçısı faydalanır. Cari il ərzində sistemə qoşulmaq üçün müraciət edənlərin sayı da az deyil. Xarici ticarət tərəfdaşları yaşıl dəhliz buraxılış sistemi vasitəsilə idxal-ixrac əməliyyatları zamanı gömrük rəsmiləşdirilməsinin asanlaşdırıldığını, şəffaflığın təmin olunduğunu deyirlər. 2019-cu ilin əvvəllərindən artıq biz yaşıl dəhliz buraxılış sisteminin daimi istifadə hüququnu əldə etdikdən sonra bugünə dək nəqliyyat vasitələrimizi bu sistem yolu ilə ixrac etmişik. Həm vaxt məsələsində kifayət qədər fərq var, həm maddi xərclərimiz azalmışdır. Günün istənilən vaxtı, qeyri-iş günlərində, bayram günlərində hər hansı bir maneə ilə rastlaşmadan ixrac elədiyimiz mal partiyalarını bəyan edərək ixracını təşkil edə bilirik. Və gömrük əməkdaşları ilə hər hansısa bir fiziki təmasımız yoxdur. Yaşıl dəhlizə dəstək qrupu var, hər hansısa bir problem yarananda onlarla əlaqə saxlayırıq. O da distant şəkildə yarana biləcək problemlər öz həllini tapır. Hesab edirəm ki, bu sahibkarlara Gömrük Komitəsi tərəfindən təqdim edilmiş çox rahat bir sistemdir. Bu, gömrük biznes subyektləri arasında yaradılan bir partnyor münasibətə əsaslanır. Və ən əsası olaraq da ixrac potensialının qat-qat artırılmasına yönəlik islahatlardan biridir. Artıq 2 ildir ki, yaşıl dəhliz istifadəçisi olan xarici ticarət tərəfdaşları ixrac etdiyi bütün məhsulları elektron qaydada bəyan edirlər. Bunun üçün sahibkar qanunla nəzərdə tutulan sənədləri hazırlamalı və elektron bazaya yerləşdirməlidir. Xarici ticarət tərəfdaşı sistemdə göstərdiyi malı bəyan etdikdən sonra ixrac edəcəyi ünvan üzrə yük nəqliyyat vasitəsini rahatlıqla göndərə bilir. Sərhəd buraxılış məntəqəsinə çatan nəqliyyat vasitəsi gömrük postunu nə az nə çox düz 15 dəqiqə ərzində tərk edir. Bu da sahibkarın əlavə vaxt itkisinin qarşısını alır. Yaşıl dəhliz buraxılış sisteminin tətbiq edilməməsindən öncə burada gördüyünüz kimi yığılan mal partiyalarına biz fiziki olaraq gömrük əməkdaşını gözləyirdik. Onunla bir yerdə fitosanitar xidmətinin əməkdaşı yaxınlaşırdı. Mala fiziki baxış keçirirdilər və bundan sonra gözləyirdilər ki, mal partiyası yüklənsin və gömrük inspektoru özündə olan gömrük təminatı, yəni plombu vururdu bizim nəqliyyat vasitəsinə. Ondan sonra nəqliyyat vasitəsinin sənədləri yerli gömrük orqanında, yəni bizim Bakı Baş Gömrük İdarəsində sənədləşdikdən sonra maşın yola salınırdı. Yaşıl dəhliz buraxılış sistemindən istifadədən sonra artıq gömrük əməkdaşının bura yaxınlaşmasına ehtiyac yoxdur. Gömrük konuları bizim özümüzdədir. Qida təhlükəsindən də əldə etdiyimiz razılaşma əsasında fitosanitar sertifikat əvvəlcədən aparılmış monitorinqlərin nəticəsi olaraq elektron qaydada təqdim olunur. Yəni ixrac prosesi əvvəldən sona kimi tam olaraq elektron həyata keçirilir. Hər hansısa bir dövlət qurumunun iştirakı olmadan. Burada nəqliyyat vasitəsi sərhəd buraxılış məntəqəsinə yola salındıqdan sonra ora 3-4 saat vaxt çəkir çatmağı. Çatdıqdan sonra 15 dəqiqə ərzində sərhəd buraxılış məntəqəsində sənədləşərək Rusiya ərazisinə keçir. Yaşıl dəhliz buraxılış sistemindən istifadədən öncə nəqliyyat vasitələrimizi qeyri-iş vaxtlarında və yaxud bayram günlərində ixrac etmək istədikdə gömrük orqanlarının qeyri-iş vaxtları olduğunu nəzərə alaraq iş günlərini gözləməli olurdu. Bu, bir gün, iki gün gözləməyə gətirib çıxara bilərdi. Bununla əlaqədar olaraq nəqliyyat xərclərimiz artırdı. İndiki vəziyyətdə buna heç bir ehtiyac yoxdur. Biz nəqliyyat vasitəsini özümüz bəyan edirik, özümüz yükləyirik
Gömrük Komitəsi tərəfindən bizə təqdim olunmuş gömrük təminatları, yəni plombları vasitəsilə özümüz plomblayıb, bilavasitə sərhəd buraxılış məntəqəsinə yola salırıq. İki dəfədən artıq vaxt itkisi burada aradan qalxır artıq, maddi xərclər azalır, operativlik, ixracın təşviqi, bundan sonra rahatlıq, yəni artıq ştatların da, belə deyim də, əlavə ştatlar var idi ki, bizdə hansılar ki, buradan fiziki olaraq sənədləri ixrac edən gömrük orqanına aparırdılar. Məsəl üçün, ona da artıq ehtiyac yoxdur. Sənədlər fiziki olaraq heç bir yerdə yerli gömrük orqanlarına təqdim olunmur. Sənədlər burada hazırlanır, sürücüyə təqdim olunur. Sürücü bilavasitə sənəd buraxılış məntəqəsinə gedəndə orada artıq sənəd keçmə zamanı sənədlərini gömrük orqanına təqdim edir. Yaşıl dəhliz buraxılış sistemi ixracda olduğu kimi idxal zamanı da xarici ticarət tərəfdaşlarının asan, sürətli, vaxta qənaət, əlavə xərclərdən azad olma kimi üstünlüklərə sahib olmasını təmin edir. Yəni, bəyannamələrin mal gəlmədən öncə elektron qaydada ötürülməsi əlavə vaxt ikisinin də qarşısını alır. Son 2 ildir biz Yaşıl dəhlizdəyik və Yaşıl dəhlizə qatılan ilk firmalardan biri də bizik. Əvvəl götürək ki, yükümüz ölkəyə daxil olurdu. Samur gömrük postundan və yaxud da sınıq gömrük postundan daxil olurdusa, bunlar birbaşa təyinat gömrük orqanları üzrə yönləndirilirdi gömrük orqanlarına. Ya demək olar ki, belə ipək yolu gömrük orqanına, meyvəli gömrük orqanına, gömrük postlarına yönləndirilirdi. Və biz rəsmiləşmə sona çatdıqdan sonra yük gömrük bəyannaməsi ilə həmin gömrük orqanlarına yaxınlaşırdıq. Və gömrük orqanları bizə həmin yük gömrük bəyannaməsi əsasında yük gömrük məmurları təyin edirdilər. Və bu yük gömrük məmurları bizlə bərabər, yüklə bərabər gömrük postundan çıxırdıq, gəlirdik firman ərazisinə, ambara. Gömrük yük məmurunun nəzarəti altında yük açılırdı, blomb qırılırdı və yük boşaldılırdı. Hal-hazırda yəni, dediyim kimi, son 2 ildir artıq biz bundan azadıq. Yəni, Yaşıl dəhlizdəyik. Yaşıl dəhlizin də bizə ən çox verdiyi avantajlardan biri odur ki, dediyim kimi, yük sərhəd gömrük postundan keçir, təyinatı üzrə gəlir firmaya və biz səhəri gün, sərhədli keçdikdən sonrası gün biz yük gömrük bəyannaməsini tərtib edib rəsmiləşməyə başlayırıq. Rəsmiləşmə bitdikdən sonra biz yük gömrük bəyannaməsini bizim ambardarlarımıza göndəririk mail vasitəsilə. Və bizim ambardarlar yük göndərdiyimiz yük gömrük bəyannaməsinin əsasında mühafizəyə məlumat verib parkda olan həmin nəqliyyat vasitəsini firmanın ərazisinə daxil edirlər və blomb qırılır, qapılar açılır, yük boşalmağa başlayır. Hal-hazırda gördüyünüz kimi gömrük məmurlarının olmadan bu maşın açıldı, bizim ambardarın nəzarətində blomb qırıldı və yük indi boşalmaq üçün veriləcəkdir. Yaşıl dəhliz buraxılış sisteminin xarici ticarət iştirakçıları üçün əsas avantajlarından biri də ithal və ixrac zamanı məmur-sahibkar münasibətlərinin sıfıra endirilməsidir. Yəni, yüklərin boşaldılması zamanı ərazidə heç bir gömrük məmur iştirak etmir. Sahibkarlar öz ambarlarına, öz məhsullarını rahatlıqla boşalda bilirlər. Yaşıl dəhliz buraxılış sisteminə qoşulmaq üçün mütləq şəkildə bütün xarici ticarət iştirakçıları qanunvericiliklə nəzərdə tutulan tələblərə cavab verməlidir. Prosesə qoşulmaq
olduqca asandır. Fevral ayının 1-dən bugüne kadar 905 xarici ticaret iştirakçı Dövlət Gömrük Komitəsinə müraciət etmişdir ki, burada da müraciət edən şirkətlərin əsasən 420 nömrə fərmanı 2.1-ci bəndinin tələblərinə riayət etmələri yoxlanılır ki, burada 5 tələb əsasən qeyd olunur. Birinci tələb odur ki, xarici ticaret iştirakçısı 1 il ərzində idxal əməliyyatlarına həyata keçirməlidir. İkinci tələb elektron xidmətlərdən istifadə bazarlıqlarının olmasıdır ki, hal-hazırda yəni gömrüyün təqdim etdiyi xidmətlər əsasən elektron xidmətlərdir ki, bəyannamələrin təqdim olunması və ölkə ərazisində daxil olan nəqliyyat vasitəsi şəxsin anbarına çatan zaman xarici ticaret iştirakçısı tərəfindən həmin nəqliyyatın çatmasının təsdiq edilməsi və rəsmiləşmə başa çatandan sonra həmin malların boşalmasını təsdiq etmə imkanlarıdır ki, bunları şəxslər bazarmalıdırlar və Dövlət Gömrük Komitəsi tərəfindən həmin xarici ticaret iştirakçılar bu günə qədər nə qədər bəyannamə təqdim etmişlər, bəyannamələrdə düzəlişlərinin sayı nə qədərdir, həmin düzəlişlərin sayının ümumi onların təqdim etdiyi bəyannamələrə nisbəti nə qədərdir və həmin xarici ticaret iştirakçısının təqdim etdiyi bəyannamənin ümumi təqdim etdiyi bəyannamələrə nisbəti. Bunların hamısı əsasında xarici ticaret iştirakçısının elektron xidmətlərdən istifadə bazarlıqları yoxlanılır. Üçüncü tərəf onların daşmalar, beynəlxalq daşıma standartlarına cavab verən buraxılış şəhadətnamələrlə təmin olunmuş nəqliyyat vasitələrindən istifadə etmələridir ki, buraxılış şəhadətnaməsi beynəlxalq yük daşımalarında iştirak edən avtomobil nəqliyyatlarına təqdim olunur ki, bu da avtomobil nəqliyyatına hər hansısa bir kənar müdaxilənin olmayacağını, onun tentinin sağlam, orada hər hansısa bir hasarın olmadığını təsdiq edən sənəddir. Və biz də xarici ticaret iştirakçılarından tələbimiz həmin bu yaşıl dəhlizdən istifadə edən zaman, ümumiyyətlə indiyə qədər həmin nəqliyyat vasitələrindən istifadə etmələridir ki, bunları da biz vahid avtomatlaşdırılmış idarə sistemi vasitəsilə yoxlayırıq. Bundan başqa Azərbaycan Respublikasının 4-cü tələb Azərbaycan Respublikası Nazirlər Kabinetinin müəyyən etdiyi tələblərə cavab verən anbarlardan istifadədir ki, burada biz şəxsə qarşısına 3 tip anbar qoymuşuq ki, bunlardan birincisi müvəqqəti saxlanıcı anbarı, ikincisi gömrük anbarı və üçüncüsü də ki, həmin bu tələblərə uyğun olan və vergilərdə qeydiyyatda olan anbarlardır ki, şəxslər ölkə ərazisinə ithal olunan malları birbaşa öz anbarlarına aparana görə həmin bu anbarlar gömrük nəzarətinin həyata keçirilməsi üçün Azərbaycan Respublikası Nazirlər Kabinetinin 73 nömrə qərarının tələblərinə uyğun olmalıdır ki, bunlar da Dövlət Gömrük Komitəsi tərəfindən yoxlanılır. Və sonuncu isə onların xarici ticaret iştirakçısının indiyə qədər həyata keçirdiyi idxal-ixrac əməliyyatları zamanı hüquq pozma faktları nə qədərdir, inzibati və cinayət faktları yoxlanılır ki, xarici ticaret iştirakçılarının biz Dövlət Gömrük Komitəsinin tərəfindən olan tələbimiz cinayət məsuliyyətinin olmamasıdır ki, bu tələblər əsasında şəxslərin risk dərəcələri müəyyən olunur ki, burada da bu tələblərə cavab verən və aşağı risk dərəcəsinə aid olan şirkətlər yaşıl dəhlizdən, yaşıl dəhliz buraxılış sistemindən daim istifadə hüququnu əldə edirlər. İdxal prosesi zamanı xarici ticaret iştirakçıları üçün əlverişli məqamlardan biri də terminal haqlarından azad olmalardır. Yəni, sahibkarın ölkəyə gətirdiyi yük nəqliyyat vasitəsi birbaşa öz anbarına gəldiyi üçün sahibkar həmin nəqliyyat vasitəsi üçün terminal haqqı ödəməkdən tam azaddır. Ünvanımıza həftə ərzində 60-dan 70-dən çox yük daxil olur. Bu yüklər fərqi yoxdur, dünyanın başqa ölkələrindən daxil olur, ancaq ölkəmizə fərqli sərhəd orqanlarından daxil olur. Və fərqli sərhəd orqanlarından daxil olduğu halda fərqli gömrük postlarına yönləndirilirdi bu yüklər. Hər gömrük postlarında da terminal haqqı olurdu. Biz artıq bu terminal haqlarından azadıq. Terminal haqları da normal terminal haqları olurdu. Biz onları ödəməsək yükü gömrük ərazisindən çıxarda bilmirdik. Hal-hazırda ən böyük avantajlarımızdan ikincisi də odur ki, vaxtdan əlavə ikincisi də odur ki, biz terminal xərclərindən azad olmuşuq. Bu da ki, dövriyyədə inkişafa gətirib çıxardır və əlavə yüklərin artmasına gətirib çıxardır. Artıq məsələ belə bir söz deyə bilərəm. Əvvəl fikirləşirdilər ki, 10 yük gələcək, 10 da girəcək gömrük orqanına, onun rasxodun əvəzində artıq 11 yük gəlir, 11-i də birbaşa anbarımıza gəlir. Dövlət Gömrük Komitəsi bütün səlahiyyəti sahibkarların öz üstünə buraxıbdır. Yəni, məsuliyyətin hamısı sahibkarların üzərindədir. Yaşıl dəhliz buraxılış sisteminə müraciət edən şəxslərin tabeliyində olan şirkətə maksimal bir ay müddətində cavab verilir.
Yəni bu müddət ərzində şəxsin tabiçiliyində olan şirkətin risk qrupuna düşüb düşməməsi, eyni zamanda şirkətin qanunvericiliyin tələblərinə cavab verib verməməsi yoxlanılır. Əgər sahibkarın tabiçiliyində olan şirkət etibarlı tərəfdaş kimi dəyərləndirilmirsə, yəni risk qrupuna düşərsə, o zaman həmin şəxsə mövcud riskləri aradan qaldırmaq və yenidən yaşıl dəhliz buraxılış sisteminə qoşulmaq üçün müraciət etmələri tövsiyə edilir. Şəxsə Dövlət Gömrük Komitəsinə müraciət edən zaman müraciətləri 30 gün müddətində yoxlanılır. Bununla əlaqədar olaraq Dövlət Gömrük Komitəsi tərəfindən reqlament hazırlanmışdır ki, həmin reqlamentə əsasən aidiyyatı idarələr tərəfindən bu yoxlamalar həyata keçirilir və həmin öz səlahiyyətləri daxilində o idarələr, o xarici ticarət iştirakçılarının hansı səbəbdən yaşıl dəhlizə buraxılmadıqları barəsində öz səlahiyyətləri çərçivəsində rəylərini göndərirlər ki, toplanmış rəylər nəticəsində də şirkətin həmin fərmanın 2.1-ci tələblərində sadaladığım 5 tələbə cavab verib vermədiyi müəyyən olunur və bunun əsasında da şəxsə hansı tələbə uyğun olmadığı qeyd olunur və onlara möhlət verilir ki, müəyyən bir müddət ərzində onlar yenidən ithal-ixrac əməliyyatları həyata keçirsinlər ki, bu yaranmış problemlər onlar üçün artıq belə deyim, risk kateqoriyasında onlara düşdükləri risk dərəcəsinin dəyişilməsinə gətirib çıxarsın. Məsəl üçün, risk dərəcəsi dediyimiz zaman Dövlət Gömrük Komitəsində xarici ticarət iştirakçıları 3 risk qrupuna bölünür, aşağı, orta və yuxarı riskli. Bu yoxlama nəticəsində bu tələblərə cavab verməyən şirkətlərin risk dərəcəsi də onlara qeyd olunur ki, məsəl üçün, siz orta risk qrupuna aid edilmişsiniz və onlara məlumat verilir ki, siz həmin fərmanın tələblərinə uyğun olaraq yenidən müraciət etmə hüququna maliksiniz. Ancaq bunun üçün bir neçə ithal-ixrac əməliyyatı eləməlisiniz ki, bunun əsasında sizin yenidən yoxlamanız aparılsın və yenidən aşağı risk qrupuna aid olduğunuz halda siz artıq yaşıl dəhlizə buraxıla bilərsiniz. Yaşıl dəhliz buraxılış sistemindən daimi istifadə hüququnun əldə olunması ilə əlaqədar 2019-cu ildən etibarən 905 xarici ticarət iştirakçısı müraciət edib. Onlardan yalnız idxal üzrə 542 xarici ticarət iştirakçısı, yalnız ixrac üzrə 111, həm idxal, həm ixrac üzrə isə 252 xarici ticarət iştirakçısı müraciət edib. Ümumilikdə 243 xarici ticarət iştirakçısına ixrac əməliyyatları üzrə yaşıl dəhliz buraxılış sistemindən daimi istifadə hüququ verilib və bu barədə hər birinə bildiriş göndərilib. 451 xarici ticarət iştirakçısına isə idxal əməliyyatları üzrə yaşıl dəhliz buraxılış sistemindən daimi istifadə hüququ verilib və bu barədə hər birinə bildiriş göndərilib. Qeyd edək ki, yaşıl dəhliz buraxılış sistemindən daimi istifadə hüququ əldə etmiş xarici ticarət iştirakçılarının sayı 694 olub. Bunlardan 243 ixrac əməliyyatları üzrə, 451 isə idxal əməliyyatları üzrə olub.